Balakən rayonunun təsərrüfatlarında istixana şəraitində yetişdirilmiş tütün şitillərinin sahələrə köçürülməsinə başlanılıb. Bu ilki mövsümdə rayonun təsərrüfatlarında 400 hektardan çox sahədə tütün əkini nəzərdə tutulur. Əməkdaşımız Rasim İslamov bu çətin işin necə həyata keçirilməsini izləyib, tətbiq olunan son texnologiyalarına maraqlanıb. Tütün əkiləcək sahələr ötən payızdan müəyyənləşdirilərək şumlanıb. Bu sahədə əl əməyini minimuma endirmək məqsədi ilə müasir texnologiyalardan istifadə olunur. Kadrlardan da gördüyünüz kimi tütünün becərilməsi texnikalar vasitəsilə həyata keçirilir. Koronavirusun yayılmasının qarşısının alınması üçün ölkə ərazisində xüsusi karantin rejimi tətbiq olunsa da, fermerlərə təsərrüfat işlərlə məşğul olmaq üçün lazımi şərait yaradılıb. Hal-hazırda tütün əkinləri başlanılmışdır. Cari ildə təsərrüfat ilində 2020-ci ildə 425 hektar sahədə tütün bitkisinin əkilməsi nəzərdə tutulmuşdur. Əkiləcək 425 hektar tütün sahəsinin 361,5-i Virginia, 3 hektarı Berli, 60,5 isə immun növ, quru tütün növ əkilməsi nəzərdə tutulmuşdur. Hal-hazıra qədər də, bugünə qədər 23 hektar sahədə tütün bitkisi əkilmişdir. Həmişə tütündə olmuşuq, işləmişik əl əməyindən. Bugün aqregatlarla işləyirik, işimizdə çox yüngüllükdür. Ötən ölkü mövsümdə Balakənli fermerlər 450 hektar sahədən 512 ton quru tütün tədarük edib. Bu məqsədlə rayonda 3000-dən çox sakin mövsüm işlərə cəlb edilib. Hazırda tütün əkinlərində gün ərzində 500 nəfərə yaxın işçi çalışır. Növbəti mərhələlərdə bu say bir neçə dəfə artacaq. Rasim İslamov, Bəxtər Atayev, İTV Xəbər, Balakən.